Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kanada'nın Ukrayna'ya gönderdiği ilk Leopard 2 əsas döyüş tanklarını taşıyan təyyarə Halifax şəhərində yola düşdü. Bu barədə Kanada'nın Milli Müdafiə Naziri Anita Anand Twitter'da məlumat verib. Kanada Ukrayna xalqının yanındadır və biz Ukrayna silahlı qüvvələrini qələbə üçün lazım olan avadanlıqla təmin etməyə davam edəcəyik. Kanada'nın Milli Müdafiə Naziri qeyd edib.